Tağıyev istedadlı gençleri Rusya ve Avrupa'nın ali mekteplerine gönderir. Ümit veren ziyalılara maddi yardım edildi. Tağıyev'den ölkede nüfuslu tanınan milyonçu adam yok muydu? Zeynalabdin Tağıyev Azerbaycan tarihinde elə möhtəşəm bir yer tutmuşdu ki, o artık mənə elə gəlir ki, əfsaniyə çəkilmişdi. Tağıyev hansı sahəyə əl atırdısa, mütləq orada uğur qazanırdı. Sonuncu Rus çarı 2. Nikolay'ın həqiqi mülki müşavir rütbəsinə layiq görülür. Dosye, Bazar günü saat 12'de, Xəzərdə.